Ermənistanın PAS qəzetinin yazdığına görə, Avropa Birliyinə inteqrasiya planı rəvan getməyən Ermənistanın baş naziri Nikol Paşinyan yenidən Rusiyaya yaxınlaşmağa cəhd edir. Avropa Birliyinin Ermənistandakı səfiri Vasilis Maragos iddia edib ki, Avropa Birliyinin müşahidə missiyası artıq konkret nəticələr verib və onun ölkədə olması birliyin İrəvana münasibətdə nə qədər irəli getməyə hazır olduğunu göstərir. Erməni nəşri hesab edir ki, Maragos onunla Paşinyanın bir müddət əvvəl səsləndirdiyi fikirlərə cavab vermiş olur. Belə ki, bir neçə gün əvvəl Paşinyan Avropa Birliyinə üzvlük üçün referendumun keçirilməsi təşəbbüsündən danışanda xalqın fikrini bildiyi üçün buna ehtiyac görmədiyini deyib. O həmçinin bəyan edib ki, Avropa Birliyinin buna hazır olub-olmadığını da öyrənmək lazımdır. Mən bu gün o suala cavab verə bilərəmmi? Yox. Çünki bu gün Avropa Birliyində də müəyyən proseslər gedir. Biz bunları dəyərləndirməliyik. Avropa Birliyi ölkələrində seçkilər keçirilir və seçkilərin nəticələri bəzi suallar doğurur deyə Ermənistanın baş naziri qeyd edib. Nikol Paşinyanın bu açıqlamalarından sonra belə bir fikir formalaşır ki, İrəvan yavaş-yavaş Rusiyanın orbitinə qayıtmağa çalışır və baş nazir Avropa inteqrasiya siyasətindən əl çəkir. Avropa Birliyinin baş nazirə cavabının nə olacağı isə maraq doğurur. PAS nəşri artıq Avropa Birliyinin Ermənistan liderinə xəbərdar etdiyindən yazıb. Nəşri fikrincə Avropa Birliyi Paşinyana xəbərdarlıq edərək onun oyununu sezdiklərini və siyasi prinsipsizliyə dözmək niyyətində olmadıqlarını açıq şəkildə bildirir. Paşinyana başa salırlar ki, bu dəfə oyun keçməyəcək, ya Rusiyanın yanında olmalısan, ya da qərbin.